45 metre geldi. Tut. Aç. Ha. Ay uçturun ha. Ha ne görsen dağda. Kanalımıza müraciət edən Laçın rayon sakini Nəsibə Piriyeva bildirir ki, o Bərdar rayonunun Bəzravan kəndində məskunlaşıb. O əlavə edir ki, kənddə yaşayan bəzi imkanlı şəxslər onun ərazisində şəhid abidəsi tikmək adı ilə onun ərazisini zəbt edirlər və ərazidə olan ayaq yolunu uçurublar. Vətəndaş qeyd edir ki, bununla bağlı aidiyyatı qurumlara müraciət edib, yardım istəsə də ona köməkli göstərilməyib. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək ona yardım edilməsini xahiş edir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. Nuruş kızı, əslən Laçın rayonu köşkünüyəm. Mən neçə ildir köşkün düşəndə gəlib burada yerləşmişəm. Bərdə rayonun Bəzravan kəndində. O sakində bir kol sahəsi var idi. Onu təmizləmişəm ağacın, daşın, öz vəsaitimlə. Sahə halına salanda sonra bələdiyənin iştirakı ilə, hərracla, polumu keçirib sənətdaşdırmışam, sənətlərim də buradadır, baxa bilərsiniz. Dokumentləşəndən sonra vaxtlı vaxtına vergimi verirəm, soruşa da bilərsiniz. Onda sonra gündə belə deyək, qolu çonmaqlılıq eləyirlər, kənd sakinlərinin hansı pullu var, Faiq var o, Eytibar var o, Mirzəli var, Raqubun qardaşı o, onda sonra başqa-başqa qohumları. Gecə tökülür üstümüzə hədəqədə gəlirlər. Deyirlər əlimizə yağmış sana dəyməmiş çıx kətdə. Kənd bizimdir, torpaq bizimdir. Burada nə sülənirsən, get yerinə. Görürlər ki, gecə səhər çıxmırıq, çıxınacaq yerim yoxdur başqa yerdə. İmkansız bir adamam. Onda sonra günüz kət cəmaatını, özü şəhid ailəsini veriblər qabağa. Şəhid ailəsini, başqa-başqa rayonlarda tanımadığım adamlar tökülüb gəlib. Səsə küyə çıxıram ki, üzr istəyirəm, əyəx yerimizi qırıqlayıblar, baxa da bilərsiniz. Yonca sahəmi əkif yerində bünörə töküb tikili tikirlər. Yalanda deyirlər ki, yalanda şəhidə abidə qururuq, şəhidə canım qurban, mənim də şəhidim var. Mənim şəhidim var deyin, o demək deyil ki, mən gedəm kimisə evinə yığılam, deyəm mən şəhid ailəsiyə çıx evimdən. Mən niyə çıxmalıyam evimdə? Sənətləşdirdiyim yerdə, vergisim verdiyim yerdə 90 yaşında bir xəstə anama baxıram. Halbuki o anam da 42-ci ildə şəhid arvadıdır. Oğlu qazidir. Güclü başı xəstə, özü hepatitçi, ağciyarı xəstə. Özüm də xəstə olmağa baxmayaraq, mən heylə bir qadına xəstə, ağac əlimdə mal otarıram. Mənim başıma qalırlar, düz deyirlər, hətta mən qav yumuşam. Zapravka süpürmüşəm, ona baxmışam. Mənim yerimdə çıx deyəndə məni şiddətə məruz eləyirlər. Qollarımı çapıblar, ekspertdə kağızım var, alıb məhkəməyə təqdim eləyəcəm. Lapatqanın izləri görürsünüz. Başımda alıb sürüyürlər. Bir tanımadığım qadın, qardaşım arvadı haya gəlib, qatmanı salır boğazına ki, bunu bu qatma ilə boğu basayacam. Yonca sahəmin içində tikiliblər, baxa bilərsiniz. Bunlara rəymən baş rəisimiz gəlib, Bərdə rayon icra başçımız Vidadi İsəyev gəlib, bölüb bir vala bu sənin, bu sənin. Mən bugün həkimə daxil olanda bələdiyə bana zəng eləyibdi ki, bir dəstə adam töküldü, malının arxacını dağıtdılar. Bərdə polislərinə müraciət eləsəm də, Bərdə rayon icra hakimiyyətinə müraciət eləsəm də, heç biri baxmırlar. Bizim döyülməyimizə, söylməyimizə hamısı biganə baxır. Onların yanında 90 yaşında anamın üzünə hicran şillə ilə vurur, yıxır yerə. Baxırlar ayaqlarının altında Allahımız haqqı keçirlər. Üzümü tuturam cənab nazirimizə, üzümü tuturam cənab bir xanım kimi, Mehriban Əliyevə, Mehriban xanıma, cənab prezidentimiz başda olmaqla. Mənim yerim alınıbsa, məni ora yıxsın, mənim yoxsa təhlükəsizliyimi təmin edəsin. Mən sənətlə olduğum yerdə niyə çıxmalıyam, nəyə görə çıxmalıyam? Niyə gəlib aidiyyatı qurumlar onların sözünü deyir, mənim sözümü demir. Şəhid var deyin, şəhidə canım qurban. 90 yaşında arvadın üzünə şillatıb, ona baxan qızını çapbalıdırlar. Bu hansı ədalətdədir, bu hansı haqsızlıqdadır? Deyirlər, nefit tökək, benzin tökək, özümüz odduyaq. Bizim yerimiz haradır, bizə də tanıtsınlar.